Salam, xoş gördük hər birinizi. Bu günləri maraqlı qonaqlarımız olacaq. İlk qonağımız parapsixoloq Əhməd Əhmədovdur. Əhməd bəy, xoş gördük. Xoş gördük. Əhməd bəy, sizin parapsixologiya mərkəziniz vardı, orada fəaliyyət göstərirsiniz, orada çalışırsınız, insanları qəbul edirsiniz. Sizin yanınıza gələn pasiyentlər olur ki, siz onlarda pasiyentlər vardı ki, siz orada xoşa gəlməyən hallar olur, məsələn, xasiyyətlərində istəyərdiniz ki, bu olsun, bu olmasın, hansı halı xoşlayırsınız, hansı halı xoşlanmırsınız? İlk öncə sizi və izləyicilərimizi salamlayıram. Çox gözəl sual verdiniz. Bəli, mən Simuq Parapsixologiya Psixologiya Mərkəzinin rəhbəriyəm və bizim mərkəzimiz də Bakı şəhərində Nərmanov rayonunda yerləşir. Bizim yanımıza gələn, yəni mənə müraciət eləyən, bizim mərkəzə müraciət eləyən pasiyentlərdən çox gözəl sual verdiniz ki, nə sevirik, nəyi sevmirik. Əfsuslar olsun ki, mən iki sahədə danışmaq istəyəcəm, iki mövzuda getmək istəyəcəm bundan bağlı. Həm inam, həm də təkəbbürlülük baxımından. İndi gəlin, mən təkəbbürlülük baxımından başlayım danışmağa. Elə pasiyentlər gəlir ki, özləri axtarır, araşdırır, gəlir bizim yanımıza. Yəni, biz kimsə yoldan tutub gətirmirik ki, gəl səni müraciət edeyim, gəl səni seans edeyim. Təbii ki, insanlar pasiyentin özü müraciət edir və gəldikdən sonra təkəbbürlülüklə, bir ego ilə, bir egoistcəsinə, belə kobudcasına insanlar rəftar edirlər. Biz gülərik, mehriban danışırıq. Baxırsan ki, bu insan xəmiri humanistikayla yorulmuyor, yani humanizmdən yorulmuyor bu xəmiri. Onda kobudluq var. Nə qədər də istəyirsən ki, əl alasan ki, hörmətlə, izzətlə, mədəniyyətlə danışsın. Məsəl üçün, pasiyent gəlir, mən pasiyentlə siz deyə müraciət edirəm. Böyük, kiçik, yaşlı, cavan fərq etməz. Pasiyent, amma qarşıdakı məndən bir qədər böyük olanda artıq sənlə danışır. Yaxud kiçik də gəlir, bir də görürsünüz, balaca uşaq gətirirlər. Bunu keçən əfərərim benedim, deyir, qaqaş, sənə bir söz deyim. Yaxşı başa düşürəm, səmimiyyət gözəl şeydir. Ancaq gərək o şərait yaradan. Mən o səmimiyyəti icazə verəm. Mən özümə hörmət qoyuramsa, sizə hissiz deyirəmsə, qarşı tərəfdə pasiyent də mənə hörmət etməlidir. Bu yaxınlarda belə bir situasiya baş vermişdi. Bizə inşallah Allahın izni ilə bir gün ofisdə yüzünüzdə görəcəksiniz. Mənim orada sertifikatlarım, diplomlarım falan. Hamısı öz təhsilimlə, öz beynimlə, öz savadımla qazandığımdır. Demək, bir pasiyent gəldi, söhbət əsnasında qayıt dedi ki, aldığınız bu diplomların hamısı fiktivnidir. Mən də belə baxdım buna, dedim fiktivnidir, dedim bunda xahiş edirəm, zəhmət olmasa gedin. O diplomun da nömrəsi var üstündə, orada onun peçatı da var, orada onun nə vaxt verildiyi də var, nə təvər, hər bir şey vardır, sertifikat da harada almışam. Belə deyək, bu insan sizin yanınıza gəlir. Kömək məqsədində gəlir də, deyir ki, tutaq ki, mənə kömək olun. Gəlib orada nəyə görə deyir ki, sizin məsələsin bu diplomlarınız saxtadır? Axı siz kömək məqsədində, kömək istəmək məqsədindən gəlmişsiniz ora? Biz də onu başa düşmürük də, yəni, deyir, bu insanlar düşünür ki, həm ziyarət, həm ticarət məsələsi. Yəni, siz bura gəlmişsə, yəni söhbət sizdən yetmir, həmən insanlardan yetmir. Həmən şəxs bura gəlmişsə, kömək almağa, parapsixoloji cəhətdən, psixoloji cəhətdən, mən olmayım, digər bizim orada psixologlarımız da var, indi pasiyent qəbul edirlər. Eyni şeylər bəzən birinci dəfə olub təkrarlanır. Yaxud da gəlirlər, məsəl üçün, belə bir nümunə çəkəcəm, indi bilmirəm nə dərəcə doğru olar, yalan olar. İndi biz müəyyən güzəşlər edirik, təbii ki, və bu bir məsələ var, deyir, qolumu bal eləyim, ver, amma əlin ağzından çıxardan da deyəcək zəhər idi ucunda. Yəni, nə qədər yaxşılıq eləsək də, sonda insanlar onu qəbul eləmir. Yəni, bu təkcə bizdə belə deyil, yəni bu, içim mən qarşı bütün insanlar, elə bir insan yoxdur ki, desin ki, mənim içində negativ energiya yoxdur, negativ düşüncə yoxdur.
düzdür. Elə, məsəl üçün, çox şükürlər olsun ki, mən heç vaxt heç kimi o haqda düşünmürəm. Elə sizin özünüz də bu şey düşünmürsünüz. Belə, bu tip olan insanlar, yəni, həqiqətən də humanist, insanpərəst, insanları sevən, onlara kömək eləməyi sevən insanlarımız, maşallah olsun kifayət qədər çox. Əlbəttə ki, bizim missiyamız odur ki, bu, bəli, bəli. Yəni, bu verilişləri asmaq, qonaqları çağırmaq da məqsədimiz olur. Əsr reallığı, insanlara kömək eləyə bilən şəxsləri doğrudur. Çıxardıb ortaya insanlara satdıraq. Məsəl üçün, mən belə bir məsləhət görəcəm izləyicilərimizə. Siz internet üzərindən, Google üzərindən badəmləmə deyirlər. Türkiyədə, qardaş ölkəmiz olan Türkiyədə baş verib bu hadisə. Çox belə mundarcasına, arsızcasına insanlarla seans keçirirmiş. Özünü xocaldlandırır. İndi bilirsiniz də, gəlin belə bir reallıqdan danışaq. Bugünkü gün biz hər yoldan keçəndə müəllim deyə müraciət edirik. Müəllim ki, müqəddəs bir peşənin adını sadələşdirmişik. Ona görə bugünkü gün bizim təhsilimizdə müəllim şagirdə bir dənə söz deyən kimi valideyn Allah Allahla gedir şagird və müəllimin üstünə məktəbə. Əvvəllər bizim vaxtımızda şəxsən mən gənc olsam da, mən orta məktəbə oxuyanda mənim anam müəlliməyə deyirdi, mənim atam müəlliməmə deyirdi ki, müəllimə deyirdi ki, əti sənin sümüyü mənim, oxusun. Oxumaq, oxumaq, yenə oxumaq. Oxumaq, bəli. Onun sonradan dəyişdiyi öyrənmək, öyrənmək, öyrənmək. Yəni, insanlar oxuyur, amma öyrənmir. Öyrənmək lazımdır. Öyrənmək, öyrənmək, yenə də öyrənmək. Dinimizdə də deyir, Məhəmməd Peyğəmbər sallallahu aleyhi ve sellem, Allahın məsəlmanının var, Məhəmməd. O da deyir ki, beşikdən qəbrə qədər oxumaq lazımdır. Oxumaq lazımdır. Çünki elm, təhsil, elə bir elm, elə bir təhsil yoxdur ki, o Allah, Allah elmi olmasın. Bütün elmlərin sonunda, yəni Allahın bir izini görürük. Həqiqətən sən hansı bir yəni, bu kəsəriyyəti bura, həqiqətən, hansı bir elmə şey edirsənsə, bax, orada bir Allahın işarəsi var. Yəni, Allah, bütün elmənin hamısı Allahın elmidir. Biz suavini keçək digər tərəfə, bu inam tərəfinə danışırız. Qaldı məsələn digər tərəfi, yəni biz bayaq dedik ki, mən bir təkəbürlük hissəsindən bəzi nümunələr gətirdim. Bir de inam tərəfi var. Mən istəyirəm ki, belə bir nümunə gətirim. Hansı firmadır, hansı şirkətdir bunu deməyəcəm. Amma dərman şirkətlərindən biri, bunu məmiyama gələn pasiyentlərim o dəqiqə biləcək, mən hansı nümunəni çəkirəm. Belə bir eksperiment aparıb, demək, istehsal etdikləri kapsulların içində boş buraxıblar. Və insanlar onu alaraq, bunu yəni nə yazan həkim bilməyibdir, kapsulun içi boşdur, nə satan adam bilməyibdir. Alan adam ancaq onu açıb içində baxsaydı, bilib ki, bu kapsulun içi boşdur. Və bu kapsulu bunlar içiblər, amma sağalıblar. İnam məsələsi. Hər bir şey inamdır. Biz parapsixologiyada və ezoterikada deyirik ki, ezoterik nöqtəyə nəzərən xəstəlik deyilən bir şey yoxdur. Xəstə düşüncə var. Yanımıza gələn insanlarda bəzən axtarır, araşdırır, özü tapır, videolarımıza baxır, əlaqəyə qururlar, bizlə kontakta keçirlər. Yəni, inanırlar, gəlirlər, yanımıza gəlirlər. Baxırlar, bu yaxınlarda yəni belə bir hadisə baş verdi. Gəlib baxır, deyir, siz cavan oğlansınız, mən necə müalicəliyəsiniz? Mənlə necə məşğul olacaqsınız? Əfsuslar olsun ki, yenə yəni, mən burada ümumi danışmaq istəmirəm, təbii ki, yaxşı da var, pis də var. İnsanların böyük əksəriyyəti, o atalar sözü və məsələlər, mən bunu demək olar, hər çıxışımda deyirəm ki, əzizlərim, gedin, atalar sözü və məsələlər kitabı alın. Bu, barmaq nazihliyindədir. Eləsə o sualı verəcəkdim ki, insanlar nə isə, belə deyirik, parapsixologiya ilə məşğulsuz, insanlara bioenerji ilə insanlara kömək edirsiniz, bəli, belə deyək. İnsanların, izləyicilərin fikrinə əsasən deyirəm ki, yəni siz bu şeyləri eləmək üçün yaşlaşmalısınız, yəni müəyyən bir yaşa çatmalısınız. Təbii ki, xeyr, elə sözü ona gətirdim ki, atalarımızdan bir məsələ var, ağıl yaşda deyil, başdadır. Eynən güc də, insanın yaşında... Çünki gözümüzdə müşahidə edirik ki, məsələn, müəyyən bir, belə deyil, 50-60 yaşında yəni insanlar var ki, bəylər var ki, yəni görürsən ki, elə ağıl sərəkət edir ki, harada ki, 12-13 yaşında uşaq onu eləməz. Bəli, baxın, mən sizə belə bir söz deyim, mənə həmişə bu sualı verən adamlara deyirəm ki, mənim qardaşım da eyni zamanda həkimdir, fiziyoterapiyot rehabilitoloqdur. Mən deyirəm ki, indi o da gənc bir nəsil nümayəndəsidir də. Dönəm, onda onun yanına xəstələrə gedir, müalicə olunmağa niyə gedir?
deyir, özümdən misal çəkirəm, başqasını öldürəm. Cavan-cavan maşallah olsun, həkimlərimiz var, müəllimlərimiz var, hər bir sahədə gənclərimiz var bizim. Çünki bugünkü dövlətimiz gənclər siyasəti yürütdüyündən, bugünkü gündə dövlətimizdə də istənilən sahədə bizim gənclərimiz var. Əhməd bəy, hər bir insanın arzuları var, istəkləri vardır. Təbii ki, bu dünyada yaşayırsə, hər bir insan arzu ilə istəyinə yaşayır. Bəli. Əhməd bəyin elə bir arzusu varmı ki, onu istəyir, əldə eləyə bilmir? Çox şükürlər olsun ki, indiyənə qədər istədiyim arzularım, istədiklərimi reallaşdırmışam. Çünki məqsəd yönlü bir insanam, prinsipal bir insanam. Yəni, o deyiləri tutduğunu qopartmaq məsələsi, yəni tutduğumu qopardan bir insanam. Arzum var təbii ki, elə arzusu olmayan, istəyi olmayan, xəyalı olmayan insan yoxdur. Mənim də öz arzularım var. Ancaq ki, mən bilirəm ki, o arzuma heç vaxt çata bilməyəcəm. Bəlkə də Allah eləyəcək çatacam, amma olsa da belə mən görmərəm. Yəqin ki, o qədər ömrüm olmaz. Açıqlaya bilərsiniz. Bəli, hansı arzumdur, mən sizə deyim. Sözün tam əsl mənasında mən istəyərdim ki, insanlardan o xaini, o pis nəfs gözlük, bəd nəzər töhməkdir, qarğış eləmək, ümumiyyətlə qardaşlıq. O, necə sizə deyim, gülərüzlülük, mehribançılığı hamı da görmək istəyərəm. Rifahı görmək istəyirəm, o insanların mehribançılığını görmək istəyərəm. Ancaq təbii ki, bu ola biləcək bir şey deyil. Bəlkə də nə vaxtsa olacaqsa da, çox güman ki, o vaxtda, yəni Allah ömür verərsə yaşayacaq, ömür verməsə də yaşamayacaq. Amma bu, biraz belə böyük bir prizmadan olduğundan, yəni düşünürəm ki, Allah Taala o vaxtı, o şərait olar inşallah bütün dünya, yəni insanlar mehribançılıqla yaşasınlar. Bax, bu yük gün bizim bu müharibədə cavan-cavan qardaşlarımız, cavan-cavan oğullarımız gedirlər 18 yaşında, 20 yaşında. Niyə bizim elə yaşlı nəslin, orta nəslin nümayəndəsi olan hərbiçilərimiz, onlar da bir evin atasıdır, bir evin ağ birçəyidir, ağsaqqalıdır. Yəni bizim şəhid olan, yaralanan qardaşlar, bütün şəhidlərimizə də rəhmət eləsin. Düzdür, deyirlər əslində şəhidə rəhmət oxumazlar, amma nə deyəcəyimizi də bilmirik. Rəhmət oxumaqdan başqa söz də tapa bilmirik. Yəni, biz bugünkü gün çalışmalıyıq ki, onların bizə yaşatdırdığı bu müstəqilliyi sevə-sevə qoruyaq, dava qırğınla yox. Çünki onlar öz qanlarını töküb bizi burada yaşatdırırlar. Ona görə nə etmək lazımdır? Bunun üçün də biz həmişə deyirik, günə pozitiv başlamaq lazımdır, günə gülərək başlamaq lazımdır ki, gün ərzində də insanlarla gülərək pozitiv şəkildə məşğul olmaq lazımdır. Öz neqativinizi öz daxilinizdə öldürün. Əgər özünüz özünüzə qalib gəlsəniz, yəni o neqativ düşüncələrinizə, neqativ situasiyalarınıza, bu zaman heç bir vaxt qarşınızdakı insana pislik etmək niyyətində olmayacaqsınız. Əhməd bəy, bioenerji ilə insanlara kömək edir, belə deyir. Bu bioenerji elə hallar olub ki, sizə narahatçılıq hiss edəsiniz ki, bu kəş elə bu enerji məndə olmayadır, biraz rahat olardım. O səviyyədə, yəni, o düşüncədə olmamışam, kəş bu məndə olmazdı. Təbii ki, indi, amma onu deyim ki, bioenerji hamıda var, idarə etmək məsələsi var. İdarə etməz, bəli. Bioenerji, yəni, gözlə görünən və görünməyən bütün canlı varlıqların energiyası var. Sonuç olaraq bunun idarə etmək məsələsi var. Mən bunu şükürlər olsun ki, idarə etməyi bacarıram. Bioenerjini idarə elədiyimə görə, yəni bu qabiliyyət olduğuna görə, bioenerji vasitəsilə insanların enerji balansını stabilləşdirərək onların xəstəliklərinin, problemlərinin qarşısına alınır. Yəni hər bir orqanın öz enerjisi var. Hər bir orqanın öz frekansı var. Yəni, frekans deyəndə indi bizim izləyicilərimizə gəlin, biraz açıqlama verim. Keçən verilişlərimizdə, efirlərimizdə mən çakralar haqqında danışmışam. Hər bir çakranın öz frekansı var. Müəyyən səs tezliyi ilə və hər bir orqanımızın da öz səs tezliyi var. Məsəl üçün, dini prizmadan əgər desə, yəni, ürək döyüntümüz sanki Allah, Allah, Allah. Yəni, bu tempdə döyünür. Yəni, siz bunu bir dənə araşdırma aparsanız, bunu görərsiniz. Yəni, döyünmə tempi, frekansı da budur. Bəzi hallar olub ki, bəli, düşünmüşəm ki,
mən neyim, yəni aciz olduğum vaxtlar olub, həmən dönəm ərzində, yəni belə deyək də, mən uşaqlığımdan bu güc məndə var. Mən bunu hiss eləyirəm, bundan məşğul olmuşam. Sadəcə olaraq idarə etməyi elə də güclü səviyyədə bacarmırdım. Artıq böyüdükcə, özümü dərk etdikcə, özümü başa düşdükcə, bunun üzərində işləməyə başladım, özümü inkişaf elətdirdim. Belə deyim, ilk öncə evdə, öz ailəm üzərində, sonra yaxın ətraflarımızı tətbiq etməyə başladım. Yəni, həm altdan-altdan, həm aşkar şəkildə, gizli şəkildə. Və görürdüm ki, bacarırım və bacarıqlarımı artıra-artıra, eyni zamanda da biliyimi artırdım, bunun təhsilini aldım. Və çox şükürlər olsun ki, bugünkü gündə faktiki tam təhsilli, yəni mən ali təhsilliyəm, parapsixoloqam. Demək, eyni zamanda da belə bir söz deyim ki, bəli, bəzən olur. Hansı hallarda olur? Mən onu da demirəm ki, kaş bu məndə olmazdı. Sadəcə olaraq sıxıntı yaşayıram. O da hansı olur? Energetik partlayış deyirik biz ona. Yəni enerji partlayış yaşayıram. Bədəndə həddindən artıq çox güclü energiya yığılır. Ya onu mən həmin müddət ərzində istifadə etməliyəm ya da heç istifadə etməliyəm. Ya bu ikinci bir şansı yoxdur. Və bu da hansı hallarda olur məndə? Ya hər hansısa bir pasiyent, hər hansısa bir şəxs mənə yaxınlaşmamışdan əvvəl onun o energiyasını duyuram. Hiss eləyirəm nə mənada, yəni bu enerji partlayışı keçirəndə başa düşürəm ki, iki şey baş verəcək. Ya yanıma çox ağır bir xəstə gələcək, mən ona kömək göstərmək üçün bu enerji frekansı məndə yaranır, bu enerji balansı məndə pozulur. Yəni pozulur nə mənada, yüksəlir, güclənir, yəni stabil olmur və həqiqətən də olur ki, pasiyent gəlir, görəm həqiqətən ağır pasiyentdir. Yəni ağır vəziyyətdədir və həmən o vəziyyətdə onun çıxışı olur, həqiqətən də güclü bir energiya lazımdır və həmən o zaman kəsimində üzərimdəki o güclü bir energiyanı ona ötürərək artıq həm özüm rahatlaşıram. Təbii ki, məndə o enerji həmişə olur. Sadəcə olaraq belə deyək də, bir qazanda su həmişə olur. Amma o qaynayanda pörtüyüb qazandan dağıla bilir. Elə bilin ki, həmən an mənim o energiyam qaynayır bir növ, loru dildə desək. Bəzən isə sadəcə olaraq müəyyən bir müddət indi bir də görürüz ki, bioenerjidən istifadə etməyəndə bəli, bu bədəndə yığılır, yığılır, yığılır və bir yerdən bu partlayıb çıxartmalıdır deyə. O yüzden bəli, bəzən enerji partlayışı yaşayıram. Bəzən o hallarda düşünürəm ki, neyin yə bilərdim? Əvvəl düşünürəm daha doğrusu, əvvəllər düşünürdüm. Amma indi çox şükürlər olsun ki, nə etməli olduğumu çox gözəl bildiyimdən son illərdə artıq neçə illərdir ki, mən heç o hissi yaşamıram. Amma əvvəllər uşaq olanda yaşayırdım. Əhməd bəy, sizə belə bir sual da verim. Videolarımızın şərh bölməsində dəyərli izləyicilərimiz yazırlar, fikirlərini bildirirlər ki, parapsixoloqlar, ekstrasenslər deyirlər ki, insanlara kömək edirik. Siz deyirsiniz, bioenerji ilə ekstrasenslər deyir ki, hiss edirəm ya hər hansı bir formayla insanlara kömək edəməyini bildirirlər. Bəli. İzləyicə sual verir ki, kömək edə bilirsinizsə, özünüzə niyə eləmirsiniz? Mən özüm-özümə, yəni bacardım. Çünki bu sualı verməkdə yəni məqsədimiz odur ki, biz hər şeyi açığına, bəli, burada bəli, yəni sizi tərifləməkdən söz bəli, getmir. Bəli, bəli, biz bəli. Nədirsə onu deməliyik. Doğrudur. Gəl belə bir cavab verim. Təbii ki, mən özüm-özümü sağalda bilsəm, özüm-özümü də qoruya bilsəm, mən ölməz olaram. Düzdürmü? Yəni ki, ölməz olaram deyəndə, düzdür, əvvəl-axır öləcəm. Amma ki, heç vaxt xəstələnmərəm, heç vaxt heç nə olmaz, heç bir problemim olmaz, hər şey daha çox gözəl olar. Təbii ki, bu qeyri-mümkündür. Belə deyək, sizə bu güc, deyirsiniz ki, yəni bu Allah tərəfindən verilib, sizdə bu güc var. Bəli. O gücü digər insanlara sərf eləmək üçün də belə çıxır. Təbii ki, hər kəsin öz missiyası var. Bunu mənə Allah Taala ona görə bu gücü mənə bəxş edib ki, yəni bu gücü hamıya bəxş edib. Sadəcə olaraq bunu məndə daha çox belə yüksək səviyyədə olması səbəb budur ki, ola biləcək ki, nə baxsa, bəlkə də artıq eləmişəm, bəlkə də nə baxsa, bəlkə də bugün, bəlkə də sabah,
Hər nə vaxtsa onu mən bilmirəm. Kiməsə öz missiyamdır. Hər kəs öz missiyasını yerinə yetirir. Bugünkü gün sizin missiyanız məsəl üçün mənlə oturub burada müsahibə almaqdır. Bəlkə də heç mənlə müsahibə almaq deyil. Başqa nə vaxtsa daha yüksək yerlərdə inşallah olacaqsınız Allahın izni ilə. Və o daha yüksək yerlərdə daha yüksək insanlarla qatı-qatı, yəni mən burada hansı baxımdan deyirəm? Yəni o sosial baxımdan da, yəni məsəl üçün tanınmışlığı baxımından deyirəm təbii ki. Elə sizi də kifayət qədər insanlar. Şükürlər bəlkə mənə də kifayət qədər öz ətrafımız var. Sadəcə olaraq mən bayaq dedim, axı mən biraz o təkəbbürlü deyiləm. Bilirəm. Sadəliyi sevən biri olduğumdan xoşlamıram tərif etməyi. Qoyun insanı öz-özünə tərifləməsin. Qoyun insanı onu özünə tərifləsinlər. Yəni, məni kimsə tərifləsin. Düzdür, mən tərifi də xoşlanmıram. Onu da tam bəzən... Mən izləyicilərə də bu yerdə demək istəyirəm ki, biz istənilən bir videonun altındakı şərh bölməsini oxuyuruq. Bəli. Siz də çox xahiş edirik ki, etika qaydalarına riayət edir. Hər bir insana, yəni qonağımızda belə olan şəxsə fikirlərinizi yaza bilərsiniz. Həmin şəxsə oxuyur orada rəyləri, bəli, fikirlərini bildirə bilərsiniz, cavab ala bilərsiniz. Yəni... Doğrudur. Məsələn, sizin sözünüzə qüvvət, həm sözünüzə qüvvət, həm də verdiyiniz sualın cavabı olaraq belə bir şey deyim, bizim keçən çıxışlarımızdan birində, elə sizdən etdiyimiz müsahibələrin birində şərh bölməsində, indi tanımıram, bilmirəm kimdir, bir nəfər yazıbdır. Əslində onun dəyərli izləyicilərimizdən biri. Təbii ki, o dəyərli izləyicidir. O orada pis söz bizə demir. Baxırsa bir, təbii hər biri dəyərlidir. Əlbəttə ki. Yəni orada əslində pis bir söz demir. Elə mən özüm də ona cavab olaraq yazdım bunun səbəbini. Orada gözəl bir söz deyir əslində. Çox pis, yəni pis söz demir. Yəni nə təhqir eləmirlər, şükürlər olsun ki, məni nə tənqid normaldır, mən tənqidi qarşılayıram. Bəli, tənqid. Bu günləri sizi tənqid eləmək lazımsa, hər hansı bir işdə bizə tənqid eləməli. Bəli, təbii ki, bu belədir. Mən çünki əgər mən yeri gələndə kiməsə tənqid edirəmsə, mənə də kimsə tənqid edə bilər. Bu normaldır. Mən hamı üçün ideal ola bilmərəm. Bir nəfər hamı üçün ideal ola bilməz. Hamı da bir nəfər üçün ideal ola bilməz. Bizim dəyərli izləyicilərimizdən biri şərh bölməsində yazıb ki, əgər siz bioenerji ilə məşğul olursa, nə əcəb, yəni orada sual verir, nə əcəb deyir özünüz üzərində tətbiq etmirsiniz? Bəli, həqiqətən də bioenerjidən istifadə edib insan öz-özünü yəni formada fit saxlaya bilər, yəni arıqlada bilər, yəni belə desək. Sadəcə olaraq... Hətta biri də yazmış, yəni niyə özünüzə arıqlaxmırsınız? Bəli, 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 oradan gətirirəm söhbəti. Yəni, səbəbini izah edeyim. Mən səhər açılandan ta axşama qədər oturaq həyat tərzi keçirirəm. Bəzən yəni, düzgün şəkildə qidalana da bilmirəm. Səhər tezdəndən, səhər yeməyimi etdikdən sonra iş ərzində, gün ərzində günümün böyük əksəriyyətini, bir də görürük ki, saat 10-dan, 9-dan, 10-dan, 11-dən, gecə saat 1-ə, 2-ə, 3-ə qədər mən işdə oluram, iş başında oluram, ofisdə oluram. Bunu bizim mənlə əlaqədə olan dəyərli izləyicilərimiz də bilirlər. Pasientlərimiz də bilir, saat 3-4 işləmiş də gecə mən seanslarda oluram. Mən yəni normal şəkildə oturub qidalana bilmədiyimə görə və bütün gün oturaq həyat tərzi keçirdiyimdən özümə ayıra biləcək vaxtım yoxdur. Yəni mən durum, gedim, gəzim, yaxud da ki, idmanla məşğul olum. Təbii ki, əvvəllər idmanla da məşğul olmuşam, gəzmişəm də kifayət qədər. Yəni bugünkü gün mən yenə deyirəm, İstəyirəm ki, insanlar sağlam olsun, istəyirəm ki, insanlar gümrah olsun, insanların yaşayış tərzi yaxşı olsun. Nə bacaramsa əlimdən gələn köməkliyi eləmək üçün elə gün, hər gün səhərdən axşama qədər ancaq bizim həm dəyərli izləyicilərimizlə, həm dəyərli pasientlərimlə, dəyərli insanlarla kontakt oluram, onların problemlərinin həllində yol tapırıq, köməkli göstəririk, xəstəliklərini müalicə edirik. Yəni, nə xoş mənim halıma ki, bugünkü gün şəxsən öz adımdan danışıram, mən rəy bölməsində mənim yanımda olmuş, məndən kömək görmüş insanların rəylərini oxuyan, mən o qədər sevinirəm. Təbii ki, buna hamı sevinir, amma mən həddindən artıq çox sevinirəm. Yaxud tənqid görəndə də sevinirəm. Çünki o insan, nə üçün tənqid edir bir insan digər insan? O, onu görmək istədiyini görmür ona görə. Və sizin verdiyiniz suala da əsasən deyim ki, bəli, həqiqətən, biz onların hamısını oxuyuruq biz orada, kim nə yazdı, kim nədir, kim nə deyir. Mənim bugünkü gün özümün özümə kömək etməyim vaxt olmadığından alınmır. Amma ki, indi belə bir söz deyim, özüm özümün üzərindəki negativi təmizləyə bilərəm. Amma öz
sağlamlığımı bir enerji vasitəsindən sağalda bilmərəm. Çünki eyni enerjidir. Eyni enerji onu sağalda bilməz. Yəni enerjini digər insanlara ötürməklə ötürə bilirəm. Məsələn, sizin bədəninizin enerjisi ilə mənim bədənimin enerjisi bir deyil. Ayrı-ayrıdır. Heç iki qardaşın enerjisi bir deyil. Ana atanın, yəni mənim atamın, anamla olan enerjim də bir deyil. Eynə sizdə də, bizdə təkcə məndə yox, hamımızda belədir. Ancaq öz ailəmizdə onlar bizim yaxın çevrəmizdir. Mənə bənzər enerji olduğundan, məsəl üçün tutalım, mən öz ailəmə harca 50-60, bəzən 20-30% köməklik göstərə bilirəm. Bəzən bir də görürsün ki, elə bir şey olur ki, 100% köməklik göstərə bilirəm. O artıq o problemin dərəcələrindən asılıdır. Yəni ki, yenə deyirəm, bu enerjinin fərqliliyidir. Nə qədər öz ailəm belə olsun, müəyyən qədər də olsa fərqlidir. Müəyyən qədər də olsa, sizlə mənim enerjim bir deyil. Mən sizə rahat kömək eləyə bilərəm. Amma özünüz özünüzə artıq bir qədər çətindir. Amma kimsə kənar bir müdaxilə, yəni kənar müdaxilə nə nəzərdə tuturam? O bəd nəzər, göz nəfs, cadu, tilsim, karma, negativ varlıq, negativ eterik varlıqların vəsvəsəsi, musallatı və s. Bu şeylər əlbəttə ki, mənim üzərimə gələndə zaten bu şeylərin gəlməməsi üçün biz kifayət qədər işlər görürük. Və bu işlərin olmaması üçün biz kifayət qədər yəni özümüzü qoruyuruq, təbii ki. Mən indi ekran başından əziz izləyicilərimiz də yox. Yəni indi ekran başından bizi sevənlər də əyləşib, sevməyənlər də əyləşir. Yəni bizə məni sevə bilən də insan baxa bilər, məni sevməyə bilən də insan da baxa bilər. Yəni mən həmən müddət ərzində, həmən an müddətində hər hansısa bir proses baş verməsində biz təbii ki özümüz özümüzü qorumaq məcburiyyətindəyik. O da ki müəyyən yollar, yəni parapsixoloji yollar var. Həmən yollar vasitəsilə özümüz özümüzü qoruyuruq. Əhməd bəy, hər bir insan parapsixologiyanı öyrənməklə insanlara bioenerjini ötürə bilər, yəni müalicə məqsədi ilə, ya insana kömək məqsədi ilə, ya belə deyək ki, yoxsa anadan gəlmə bu insanda enerji olmalıdır ki, digər insanlara ötürsün. Baxın, Elnur bəy, parapsixoloji qabiliyyət anadan gəlmədi. Bioenerji qabiliyyəti isə biz bunu sonradan, məsəl üçün, sizin özünüzə xüsusi dərslər var, yəni həmin o dərsləri keçdikdən sonra, praktiki tətbiq etdikdən sonra, onları öyrətdikdən sonra siz idarə edə bilərsiniz. Ancaq ki, siz onun, belə deyək, məsəl üçün, bu məndə anadan gəlmədirsə, mən bunu anadan gəlmə bilirəmsə, siz sonradan öyrənirsiniz, təbii ki, bu fərqli olacaq bir qədər, yəni eyni səviyyədə olmayacaq, eyni balansda olmayacaq. Ancaq yenə də siz də bioenerjini beləsinə öyrənib insanlara kömək göstərə bilərsiniz, idarə etməyi bacara bilərsiniz. Və idarə etməni bacarmaqla qarşıdakı insana hər hansısa bir xəstəliyinin diaqnozunu qoya bilərsiniz, hansı orqanda, hansı fəsad var onu deyə bilərsiniz, nə qədərdir problemi, hansı orqan ağrıyır, harası ağrıyır, ola bilər orqan olması ümumiyyətlə canında ağrılar sevir, nədir, onları siz də diaqnoz qoya bilərsiniz bioenerjini öyrənmək vasitəsilə. Yəni bunu öyrənə bilərsiniz, amma parapsixoloji tərəfdən xeyr, o insan ondan doğulmalıdır, yəni ondan dünyaya gəlməlidir. Bu, sonradan qazanıla biləcək bir şey deyil. Verilişimiz başlayarkən sizə qonaqlarımız olduğunu bildirdik. İş qonağımız Əhməd bəy oldu. Əhməd bəy parapsixoloqdur. Digər qonağımız Habil Musayevdir. İndi onu sizə təqdim edəcək. Habil Musayev bildirir ki, onda xüsusi bir enerji olduğunu deyir və insanlara bu enerji vasitəsilə kömək elədiyini bildirir. Habil müəllim, xoş gördük sizə. Habil müəllim, siz bildirirsiniz ki, sizdə qeyri-adi güc olduğunu bildirirsiniz. Yəni, bu güc nədir? Neçə yaşda sizdə bu vardır? Anadan gəlmədimi? Yoxsa sonradan siz özünüzdə bu gücü kəşf elədiniz? Xahiş edirəm, bu haqda danışasınız. Mən özündə 2010-cu ildə hiss elədim qeyri-adi bir güc var. Və asta-asta başladım bunu istifadə etməyə. Əlimi kimin başına qoyurdum, baş ağrısı gedirdi, ağrıları gedirdi və məndə maraq biraz da çox oyandı. Və 2013-cü ildə ekstrasens verişləri vardı. Lider kanalda Zabir Əliyev, sonra Anistə İlgiz müəllimi getdim. Orada da o ekstrasenslərlə biraz tanış oldum və ola dedi, həqiqətən də bu güc var. Bir müddət istifadə elədim o gücü, cəmaat da bu şəfanı gördü, yəni ki, hörmətim çoxaldı. Amma bəzi səbəblərə görə dayandırdım.
o işle məşğul olmadım. Və sizin vasitəsilə sizinlə tanış olandan sonra siz məsləhət gördünüz, Əhməd müəllimlə tanış olun və mənə kömək edəcək. Və mən də biraz ürəkləşdim, tanışdığıma çox şad oldum. Baxmayaraq cavan oğlandı, amma onda olan göz, dünya görüşü mənkinə də çoxdur. Estağfurullah. Və istədim ki, belə insanla çox yaxın tanış olum və müəllimin öz klinikası olduğuna görə, məndə bu gücü gördüyünə görə mənə kömək əlin uzatdı və mən o köməyə razılıq verdim və belə insanla çox sevinərdim ki, axıra kimi bizim bu insanlara köməkləyimiz bərabər, yəni ki, mənə kömək eləsin də. Əməkdaşlığımız. Siz də deyirsiniz ki, qeyri-adi güc var da, düzdür mü? Siz onu bildirirsiniz. Hələ. O gücü nədir? Onun nəsə bir izləyicilərə göstərə bilərsiniz ki, sizdə bu hallar baş verir, belə bir şeylər olur ki, məsələn, izləyicilər ən azından belə baxanda bilsin ki, sizdə bu şeylər var. Yəni, hansı hallar ola bilir sizdə qeyri-adi güc? Bəli, bəli, bu güc məndə var və çoxuna da göstərmişəm. Və yaxud da yenə deyəm, nə olur sizdə ki, siz o güc, yəni özün göstərir? Qeyri-adi güc, yəni qeyri-adi hadisə mi deyim, nə olur? O qeyri-adi gücü insanlar özləri məndə görür. Mən, məsələn, evə gələndə bir xəstəzad əlimi başına qoymaqla onun bütün daxilində nə ağrılar, nə xəstəliklər var, hamısını əlimə çəkirəm. O insan özü rahatlaşır və yaxud da o vaxtı klientlərim vardı, paralizdir, şikəstdir. Pasientləriniz? Pasientlər 4 seansa, 5 seansa əyək toçqalarla açırdım, başlayırdı gəzməyə. Yəni, belə deyək də, anadan gəlmə uşaqlar olur, məsələn, yeriyə bilmir, hərəkət eləyə bilmir, siz onları müvazə eləyə bilirsiniz. Deyirsiniz ki, mən onu... Köməyim çatır. Çatır. Və həmin insanlar çox razı gedirlər. Bu da bəzi ailə problemlərinə görə uzaqlaşıram. Amma uzaqlaşdıqca bədənim çox ağrıyır. Və Əhməd müəllim onun sirrini mənə açıqladı. Yəni ki, bu enerjini daxilimdən çıxartmalıyam. Və ona görə mən bu insanla tanışdığımda çox şadam və sevindim. Sizə də təşəkkür bildirirəm. Məni belə bir insanla tanış elədiniz. Əhməd bəy, siz bəli, parapsixoloqsunuz. Bəli. Siz də bildirirsiniz ki, bu enerji ilə insanlara şifa bildirirsiniz. Habil müəllim də bu işdə sizdən yardım istəyir, kömək istəyir ki, bu daha da bu işini, dərinliyini bilsin. Siz söhbətinizin bir hissəsində bildirdiniz ki, parapsixologiya ilə məşğul olan hər bir şəxs enerjisini idarə edib insanlara enerji ötürə bilər. Bəli. Habil müəllimin təhsili yoxdur, təhsil almayıb. Bəs bu necə olur ki, Habil müəllim insanlara şifa verir, deyir ki, mən əlimi qoyuram, kimisə başına ağrıları kəsirəm. Bu necə olur da, bu, axı bu təhsil almayıb? Yaxşı, çox gözəl sual verdiniz Elnur müəllim. İlk öncə onu deyim ki, əstəğfurullah, şəfanı verən biz yox, Allahdır, biz vasitəçiyik. İkincisi isə düz deyirsiniz, mən dedim. Ancaq indi burada belə bir məsələ var. Gəlin, görürsünüz, Habil müəllim başlayıb, anadan gəlmə onda bu olubdur. O onu hiss eləməyib. Gəlib, müəyyən bir yaş devrindən sonra o bədənində bunu kəşf eləyib, işlətməyə başlayıb. Ancaq o deri ipini, sapını, yönünü, yöndəmini, yəni doğru dilə deyirəm, elmini, təhsilini bilmədiyindən bugünkü günə görürsü yarımçıq qalıbdır. Deyir ki, məsələn, enerji partlayışı yaşayıram. Mən bəxtim ki, bu enerji partlayışıdır. Yəni, deyir, bədənimə istilik gəlir. Hər gün gündəlik olaraq müəyyən bir litrajda sərin sular içirəm ki, yəni gün ərzində deyir, 4-5 litr, 6 litr, 7 litr sərin soyuq su içirəm ki, bədənimdə bu istilik olmasın. Yəni, bu güc məndən çıxsın, amma çıxarda bilmir. Nə üçün? Çünki təhsilini, yöndəmini bilmir. İnşallah Allahın izni ilə göydə Allahın, yerdə də ki, çox güman ki, qurbam Allaha vasitəçi mən oldum. Mənim də vasitəçiliyimlə Habil müəllimə də bunun yönünü, yöntəmini, izahını verəcək, hansı şəkildə eləməlidir, nə etməlidir. Ən azından enerjisini idarə eləməyə bacarsın ki, o problemləri yaşamasın. Qaldı da bunun digər tərəfinə,
biz verilişdən əvvəl, çəkilişimizdən əvvəl Habil müəllimdən söhbət elədik bəzi müəyyən məqamlarda. Həqiqətən də yəni biraz da praktik cəhətdən yoxlanış oldu. Habil müəllimin əlində biotoku, yəni biotok hamıda var, bioenerji hamıda var. Sadəcə Habil müəllim idarə etməyi bacarır. Ancaq kör təbii şəkildə. Yəni biz onu düzgün şəkildə ötürməyə bacarsın deyə Allahın izni ilə tam yolunu yönləmini göstərəcək inşallah. Sizin yanınıza gələn elə Habil müəllimin də Əhməd bəy sizin də yanınıza gələn pasiyentlər olur və yaxud da gəlmək istəyən pasiyentlər var ki, beyinlərində fikirləşirlər ki, tutaq ki, bəlkə də yalancıdırlar, bəlkə də aldadırlar, bəlkə də nə olar, nə olmaz düşüncələri var da. Siz hansı formada izləyiciyə çatdıra bilərsiniz ki, mən sizə əmin edirəm ki, mənim yanıma gəlsəz, mən sizə 100% olmasa, belə deyək də, hər hansı bir işinizdə mən sizə yardım edə biləcək, xəstəliyinizə şifa verilməsində vasitəsi olacam. Yəni, belə bir şeylə, elə həmçinin Habil müəllimə də o sualı verirəm sizə də. Baxın, mən sizə belə bir söz deyim. Yəni, faktik olaraq gəlin belə bir cavab verim. Yəni, mən bu işdə məşğul olurum hal-hazırda, amma Habil müəllim müəyyən müddət ki, artıq bu işi dayandırıb. Çünki nəyə görə deyim, üzr istəyirəm. Biz üçümüz oturub söhbət edirik, veriliş çəkirik, hazır edirik, amma izləyici baxır. Bəli. Bəlkə də fikirləşir ki, bunlar nəsə reklam xatirinə edir. Tam doğru bizim deyirsiniz. Reklam xatirinə deyil, sadəcə olaraq parapsixologiya elmi var, bioenerji sahəsi vardır. Biz insanlara bu vasitəyə kömək olunursa, niyə də bu vasitəni inkişaf elətdirməyək, niyə də insanlar bu vasitədən istifadə eləməsin? Bilirsiniz ki, bir insan bir yeri ağrıyır, xəstələnir, həkimə müraciət edir, müəyyən bir məbləğdə pulu çıxır, insan var, tapır, tapa bilmir. Məsələn, gəlir sizin yanınıza azca bir, belə deyə də, əl enerjisindən onu ötürürsünüz, o şifa tapır. Bəli. Yəni, bu insanlar bundan niyə istifadə eləməsin? Biz baxın, onu təbliğ edirik. Doğrudur. Baxın, Elnur müəllim, sizin sözünüzə qüvvət olaraq belə bir söz deyim. Bayaqları sual verdiniz ki, hansı halda yanınıza gələn pasiyentlərə nə demək istəyərsiniz? Nələrindən razısınız, nələrindən narazısınız? Mən narazı olduğum hissəsində dedim. Razı olduğum hissəsində gəlin elə bu sualınıza cavab olaraq həmin hissəsində deyim ki, yanıma inamsızcasında belə olan insanlar gələndə onlar məndən, yəni onun qəbulundan qabaq çöldə onunla gözləyən digər pasiyentlər də var, soruşurlar, danışırlar bir-birləri ilə. Ən azından o gəlib bir seans keçəndən sonra bunun faydasını görür, yüngülləşməyə rahatçılığı hiss eləyir. Və digər pasiyentlər, məsələn, bu yaxınlarda belə bir hal baş verdi. Bir xanım yaxınlaşdı, müraciət eləmişdi. Demək, sinir problemi idi, oturaq sinirlə bağlı idi. Bu xanım məndən qabaq bir çox, yəni bizim mərkəzimizə müraciət etməmişdən əvvəl bir çox həkimlərin yanında, bir çox əməliyyatlarda olub, amma əfsuslar olsun ki, heç bir nəticə görməyib, daha da pis olub, daha da ağırlaşıb. Və mənim yanıma gəldi, bir seans elədim. Birinci seansdan sonra illərin xəstəliyi 120-30% yüngülləşmişdi. Və o qədər əminliklə, mənim yanımı zorla yeriyə-yeriyə gələn insan yanımdan durdu, normal şəkildə girdi, durdu, çıxdı, getdi evinə. Və növbət dəfə yanıma gələndə, orada çöldə, qapıda digər pasiyentlərlə danışıb və digər pasiyentlər hansılar ki gəliblərdi. Yəni, şükürlər olsun ki, indiyənə qədər hələ məndən narazı gedən pasiyentim yoxdur. Şükürlər olsun ki, soruşublar və xeyrini gördükdən sonra da gəlməlidirlər. Bilirsiniz, bəzi məqamlar var ki, insanın energetik balansı pozulanda biz onu hər hansısa bir dərmanla, hər hansısa bir aparatla balanslaşdıra bilmirik. Yəni, tip bioenerjinin qarşısında bir növ aciz qalır. Amma bioenerjinin özünə gəldikdə isə, bioenerjinin özü də alternativ tibbin bir sahəsidir. Baxın, bugünkü akupunktur eləyirlər, iqloterapiya eləyirlər, bioenerjidir, fiziyoterapiya və s. və ilaxı bir çox şeylər var. Yəni, fitoterapiya otlarla müalicə, bunların hamısı alternativ tibdir. Yəni, müasir tibimizin alternatividir. Yəni, bəzi məqamlarda, nəinki bəzi məqamlarda, ümumiyyətlə, tibimiz bioenerji sahəsini düzəldə biləcək bir dərman yoxdur tibdə. Yaxud da ki, elə bir universitetdə tədris olunmur ki, orada həkimlərimiz bunu öyrənsin. Bunu yalnız bizim kimi, yəni bu işin təhsilini almış insanlar, bir də təhsilini almamış insanlar da var. Onlar da kör təbii şəkildə bunu görürlər və kör təbii şəkildə bunu elədiklərinə görə
bəzi məqamlarında özləri özlərini də bilmədən xələr yetirirlər. Mənim yanıma gələn pasientlər, mən çalışmıram onlara nəsə sübut eləyim, nəsə deyim. Yəni ki, bu gücü Allah verib, Allah özü də o gücü onlara göstərir. Mən sadəcə əlimi onun başına tuturam, o özü deyir, bədənim qızmağa başlayır. Bədəni qızandan sonra daxilində nə ağrılar var, nə var, özü deyir ki, hə, mən hiss eləyirəm bu gücü. Və ona görə məni tanıyan pasientlər mənə çox istəyirlər, məndən razı gedirlər və heç kim də mənə artıq söz deyib eləmir. Və Allah təala verdiyi gücdə indi mən başqa nə deyə bilərəm? Əhməd bəy, Habil müəllim verilişdən öncə belə bir fikir də bildirdi, hətta göstərdi də. Deyir ki, bəzi hallarda olur ki, məndə barmağımda deyir Allah sözü yazılır, müəyyən bir nişanələr var. Düzü mən görə bilmədim, bəlkə də mən onu görə bilmirəm. Bəlkə siz görəsiniz, onun barmağında elə bir hallar olur. Siz də bayaqları şahid oldunuz ki, dediniz ki, yəni Habil müəllim dedi ki, bax barmağımda görürsüz bu Allah sözü yazılıb. Siz onu görə bilirsiniz. Demək, gözəl bir sual verdi Zeynur müəllim. Habil müəllim öz əlində göstərdi. Orada A-L-L hərfini göstərdi, amma digər əli, yəni dediyinə görə pozulubdu bəzi səbəblərdən. Demək, mən sizə belə bir söz deyim. Görsünüz Nəsim nə deyir? Nəsim deyir ki, məndə sığar iki cahan, mən bu cahana sığmazam. Orada da Nəsimin öz ənəl həq fikirləri var ki, yəni hər bir insanın, yalnız Habil müəllimdə yox, sizdə də, məndə də, bütün insanların üzərində Allahın işarələri var. İndi ola bilər ki, Habil müəllimdə bu qabarıq şəkildə göstərilmişdir. Elə insanlar var ki, yəni bu əvvəldən də indiyənə qədər onun üzərində tamamilə, məsəl üçün, xal formasındadır, amma xalda Allah yazısı var. Yəni, o hər hansı bir insan faktoru, insan əli yoxdur da. Yəni, bu tip hallar olur, bəli. Bu normal bir şeydir. Onu belə deyək də, Habil müəllimin bu enerji var, özü də bildirdiyinə görə Allah tərəfindən bu verici buna verilibdir. Amma sadəcə olaraq sizin dediyiniz kimi bu parapsixologiya elmi ilə məşğul olmalıdır, oxumalıdır mütləq. Və enerjisini idarə eləməyi bilməlidir. Bəli, mütləq. Yəni, bilirsiniz, parapsixologiyanın tərkib sahəsindən biri də bu bioenerji. Yəni, bioenerjini idarə eləmək üçün bütün parapsixologiyanı bilməyə ehtiyac yoxdur. Zaten parapsixoloji qabiliyyət anadan gəlmə olur. Bioenerjini sonradan da qazana bilərik, bayaq da dedim. Amma sonradan qazanandan anadan gəlmə eyni balans olmur. İndi mən bayaq ifadə elədiyim kimi, Habil müəllimdə anadan gəlmə olub, o kəşf eləyib, sadəcə o gec kəşf eləyib, 2010-cu ildə kəşf eləyibdir, özünüzə dediniz bayaq. O kəşf etdikdən sonra müəyyən müddət məşğul olubdur, sadəcə olaraq bəzi şəxs problemlərindən bu işi saxlayıbdır və o işi saxladığı müddət ərzində də bu işindən məşğul ola bilmədiyinə görə görsünür, enerji patlayışı yaşayıram, enerji yığılır, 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 qalır üzərimdə. Yəni bu bioenerjini öyrənməlidir ki, öz enerjisini idarə eləməyə bacarsın. Yəni, kör təbii şəkildə yox, tam minival üzərində, bir müəyyən interval üzərində və təkrar da qayıdıram həmən sualınıza ki, təkcə Habil müəllimdə yox, bütün insanların öz üzərində, bütün insanların bütün cizgilərinə diqqətlə baxsaq, orada Allahın işarələrini görə bilərik. Yəni, bu normal ola biləcək bir şeydir. Çox sağ olun, Əhməd bəy. Çox sağ olun, Habil müəllim. Xoş oldu. Müəyyən bir mövzuya, müəyyən bir fikirlərə aydınlıq gətirməyə çalışdıq. Təbii ki, dəyərli izləyicilər də bu verilişə baxaraq öz fikirlərini bildirəcəklər. Elə Əhməd bəy sizin haqqınızda da, Habil müəllim haqqında da. Onları maraqlandıran sualları da elə rəy bölməsində yazacaqlar, sizə bildirəcək. Xahiş edirəm, elə biz oxuyuruq, amma xahiş edirik ki, özünüz də həmin izləyiciyə birbaşa əlaqədə olasınız, onlara cavab verəsiniz ki, çünki hər bir insanı düşündürən bir fikirlər var, müəyyən bir şeylər var ki, onlara aydınlıq gətirmək istəyir. Bəli. İnanırıq ki, siz də onların fikirlərinə cavab verərsiniz. İnşallah. Çox sağ olun, əziz izləyicilər. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirik.